Dünya özü bir meşedir, meşenin necə ki canavar olur, çakal olur, şiri olur, filan olur. Dünya da doludur bu yırtıcılarla. Bu meşeyə girmisənsə silah olmalıdır. Peygamberlərsə deyir ki, ən yaxşı silah duadır. Çünki dua elə bir silahdır ki, heç vaxt boşa çıxmayacaq, heç vaxt. Ya burada verəcək, məsləhətdir, ya da orada verəcək. Boşa çıxmaq söhbəti yoxdur. Hələ də burada verməsə, hə, durub cığarlıq edəsən ki, hələ nəqdi qoyub, nisiyin üçün qaçıram, belə bir söz düşün. Orada deyir, daha artığımı verəcəm. Özü də o qədər artıq verəcək ki, vıracaqsan düzbə ki, işaş öbür tərəfdə heç verməyəcək. Bütün dualarımı sağlayıcı burada verəcək. Yəni o dərəcədə artıq verəcək. Elə bir silahdır ki, peyğəmbərlərin silahıdır ya bu ya. Bu silah boşa çıxmaz. Və elə bir yerdəyik ki, yırtıcıların arasında bu silah bizə mütləq lazımdır.